Müdür özünü yığışdır ha. Birdən elə bilərsən sən müdürsən. Sənin işçin, sənin nökərindir ya səndən aşağı adamdır. Nə bağlı Allaha pənah apa. İşçi ilə gərək adam qardaş ola. Əgər qardaşlıqdan yuxarı qalxdın, ona yuxarıdan aşağı baxdın, sən əmanətə xəyanət eləmsən və Allaha qiyamətdə cavab verəcəksən. Qazandığın hamısı səni üçün döyür. Biz gecə oturub fikirləşirik. Sabah görəsən mən işçiləri hansı fırıldaqla alladım görəsən. İmam Kazım ağa deyir ki, işçinin maaşını təri soymamış verir. O da sərf eləmir boynu yoğunlara. Ona görə də İmam Kazım onlara sərf eləmir. Quduran insanlara mı sərf eləməz? Ona görə onlara Əli vilayəti sərf eləməz. Ona görə onlara...